Azərbaycan xalqının tarixinə yazılan 27 sentyabr 2020-ci il həm də bizi böyük qələbəyə aparan yolun başlanğıcı oldu. Həmin gün Müzəffər Ali başkomandanın əmri ilə ək üzuma keçən ordumuz 30 illik əsretimizin sona çatdığını bizə bəyan etdi. Qubanın Alpan kəndindən olan Cavad və Murad Babayev qardaşları da vətən müharibəsinin ilk günündən döyüşləri atılıb. Torpaqlarımızın işğaldan azad olunması uğrunda qəhrəmancasına vuruşan qardaşların hər ikisi şiddətli döyüşlərdə yaralanıb. Xüsusi təyinatlı qüvvələrin sırasında yer alan Cavad Babayev Hadrut kəsəbəsi uğrunda gedən şiddətli döyüşlərdə snayper gülləsinə tuş gəlib. Ayağından güllə yarası alan qəhrəmanımız vətən müharibəsində yoldaşları ilə birlikdə düşmənin yüzdən artıq canlı qüvvəsini məhv etməyə bacarıb. Yəni xüsusi natlı olaraq əlimizdən gələn nə var isə bir günün içində biz onların 100-dən artıq, bəlkə də 200, bəlkə də çox qüvəsini həm texnik olsun, həm şəxsiyyət baxımından məhv elədik. Və 5 gün, 6 gün ərzində artıq İran sərhədində, artıq bizim o İranla sərhədimizdə düşmən deyə bir şey qalmamışdı. Bu da hə, həm mill ordumuzun, həm də xüsusi hərbi qüvələrin sayəsində oldu. Çox şükürlər olsun bu günümüzə. Bu gün Qarabağ torpağımız, Azərbaycanın 28 il həsrətlə gözlədiyimiz torpaqlarımız bizdədir. Biz yaşayırıq orada. Cavadın qardaşı Gizil Muradbabayev isə Füzuli uğrunda gedən döyüşlərdə yaxınlığında mərbi partlamasının nəticəsində baş və ayaq nahiyəsindən qəlbə yarası alıb. Bu Muradın ilk yaralanması deyil. 2016-cı ilin aprel döyüşlərində də yaralanan Muradbabayev deyir ki, qələbə xəbəri yaralarımıza sanki məlhəm oldu. Demə düşmən 27 sentyabrdə hücum eləndə bizə. Yəni Cənab Əli Başkomandanın verdiyi əks hücum əmri demə elə ki ordumuza elə bir ki belə hər şeydə də bir mərhəm oldu da demə yaraları mərhəm oldu. O qədər sevinç vardı ki içimizdə ki nəhayət ki biz bunu xır ki hücum müharibə var, biz torpağımızı azad edəcəyik. Əskərindən tutmuş ta ki zabitinə qədər, gizirinə qədər hamı çalışırdı ki bir az elə ən azı ələr gətsin ən azından nəse bu eləsin. Ən azından bu bu işğal olunmuş torpaqlarda ayağım dəsin. Bu bir bizdə arzu idi. İndi hər iki qardaşın bir arzusu var. Tam sağalmaq və xidmətlərini davam etdirmək.